Milli hidrometeorologiya və meteorologiya bürosunun məlumatını sizin nəzərinizə çatdırıram. Bu gecə saatlarından başlayaraq hər yerə qar yağacaq. Gecə qar səhərə yaxın kəsəcək və dalıcan bir yağış. Yağış kəsdikdən sonra gün çıxacaq və axşama doğru şaxta olacaq yollar buz bağlayacaq, əkilər buz bağlayacaq. Ayağı sürüşkək adamların küçələrə çıxması məsləhət olunmur. Havada nisbi rütubət 100-15 litr, şəhər daxili isə 8-9 litr sərfiyyatı olacaqdır. Metro həssas insanların metrodan istifadə etməsi məsləhət deyil. Onlara yalnız məsləhət gecə saat 12-dən sonra metroya istifadə etmələri məsləhət görülür. Hidrometeorologiya metrosundan verilən məlumata görə deyirlər qar yağacaq, qarın kəsib havanın mülayimləşməsi isə yalnız qış qutaranda olacaqdır. Təşəkkürlər.